Yəni tağutun tərifləri haqqında müəyyən faydalar var. Onu götürək inşallah. Bəzən tərif gəlir, amma tərif görsən insana o qədər çatmır. Və burada bəzi şeylər vardır ki, yəni birinci, yəni hər bir tağut kafirdirmi? Yəni səhi olandır ki, hər bir tağut kafir deyildir. Hər bir tağut kafir deyildir. Hər kafir tağutdan, hər tağut kafir deyildir. Yəni əksi də olmaya bilər. Ümumiyyətlə, bəzi alimlərdən deyən var ki, hər bir tağut kafirdir, amma səhi olan, yəni hər bir tağut kafir deyildir. Çünki bu söz kafiri və zəlalət başçılarını və bidət başçılarını da əhatə edə bilir. Bəzən yəni alimlər bidətçilərə də yəni bu ifadəni işlədirlər. İxtilafət ibaratul ulemə fi bəyan ma'na tağut fə fəssərəhu əksər bi bəzi əfradi və leysə alə səbil hasr. Deməli alimlərin bu barədə yəni müxtəlif ifadələr olub. Müxtəlif ifadələri yəni bəziləri onun bir növünü gətirib. Ona görə bəzən görsən insan oxuyur yəni ona tam şəkildə çatmır. Süleyman ibn Abdullah ibn Şeyx Muhammed ibn Abdülvahab rahimehullah deyir ki, Teysir Aziz Əl-Həmid kitabında muştaqqu minə tuğyan, tuğyan sözündən götürülüb. Yəni həddi aşmaq. Həddi aşmaq yəni bir hissəsini gətirir. Və həmçinin gəlir ki, tuğyan sözündən götürülüb həddi aşmaqdır və bu sözdür şeytana, kahinə və sehirbaza və bir də zəlalətdə başda olana, fasiqlikdə başda olana və fəsadda, yəni körləməkdə başda olana deyilir, yərhamqallah, hətta müsəlman olsa belə. Kim verir? Müsəlman olsa. Yəni bu, deyən kimdir? Muhammed Abuhab'ın nəvələrindən biridir. Fəttaxudu leysə kəfinə fi cəmil əhval. Deməli, tağut bütün hallarda kafir deyildir. Bəl yutlaq aləl kafir və qeyri min rusul fisq və fəsəd. Deməli, kafirə və digər fisq və fəsad sahiblərinə də deyilir. Və bunun da bəyanı hardan götürür? Məsələn, indi alimlərə qayıdırıq, hətta dil alimlərindən götürərək, sonra yəni əhlüsünnə alimlərinin dediyi sözlərdən. Və bədət bihim linnazar fi məna indəl ərəb əllədin nəzələl Qur'an bi lügətim. Və yadhar min kələm cənnək ənəl ləfzət tağut lə tə'anil kafir. Və həmçün onların dilində açıq aydın bir məsələ idi ki, tağut sözü yəni yalnız kafir sözünü bildirmir. Zəlalət başçılarına da deyilir. Cəvhəri lüğətdə deyir ki, Əl-kəhin və şeytan. Deməli, tağut kimdir? Kahindir, şeytandır və zəlalətdə başda olandır. Və həmçinin İbn-i Manzur Lisan-ül Arab, o lüğət demişdir, o büyük lüğətdir. 8-ci müzəllətdə deyir ki, Mə'ubidə min dunilə əzə və cəl və kullu rəsin fi dalət tağut. Allahdan qeyri ibadət olunan və bir də zəlalətdə başda olan hər bir kəs tağutdur, deyir. Zəlalətdə başda olan. Və sonra gəlir, yəni onların sözlərindən artıq bəlli olur ki, yəni tağut sözü, yəni kafir olmasını bildirmir. Kafir də ola bilir və kafirə də deyilir və yaxud da, yəni daşlar, yəni olursa onlar da gəldi, bütlərə də nə deyilir? Tağut deyil. Büt nədir? Məsələn, daşdır. Büt daşdır. Deyir, daş cansız bir əşyadır. O, İslam, iman və küfürlə vəsf olunmur. İbn-i Cərir Dabar Rəhməllah deyir ki, və savab minəl qovl indi, mənə görə deyir, səhi olan odur ki, tağut barəsində, ənəv kullu zi duğyan aləllah, fəubidə min duni immə bi qahri minhu li mən əbədə və immə bi taati min mən əbədəhu ləhu, insanan kan zalikal ma'ud aw shaytan aw wathana aw sanaman aw kana ma kana min şey. Ümumiyyətlə deyir ki, hər bir yəni azğınlıq edən Allah'a qarşı və Allahdan başqasına ibadət edən və ya ibadət olunan ya məcbur şəkildə yəni ibadət etdirir və ya da itaat etdirir. İstəyir bu ibadət olunan olsun və ya şeytan olsun və ya büt olsun, hər bir şey bura deyə daxildir əgər bu formadadırsa. Sənə Ümər ibn Xattab rahimehullah deyir ki, tağut deyildi zaman tağut şeytandır deyir. Gəlmişdi seyirbazdır və həmçin gəlmişdi bütlərdir. Və bəzi alimlər deyir ki, kullu məubidə min dunilə, Allahdan başqa ibadət olunan hər bir şey tağutdur. Allahdan başqa ibadət olunan. Və hədi təsmiyyət-i səhiyyə fi kullu məbud
yardır. Bu hansına daha səhihdir? Hər bir ibadət olunan bununla razıdırsa. Firavun kimi, Nemrud kimi. Və həmə mən lə yarda, o kəs ki, buna razı deyil. Dəlikə fəsummə tağutən fi haqqil əbədə. Yəni, bu tağut adlana bilər ibadət edənlərin haqqında. Fəhvə ismi məxudu minət duğyan. Deməli, bu, tuğyan sözündən götürülən bir sözdür, yəni azğınlıq. Və Qurtubu rəhiməullah deyir ayəni gətirir. Və iştənibu tağut, tağutdan çəkinin, yəni utruku kullə məbudin dunəllah. Yəni, Allahdan başqa hər bir ibadət olunanı tərk edin. Şeytandır, kahindir, bütdür və kullu mən dəə ilə dalələ və hər bir zəlalətə çağırandır. Hər bir zəlalətə çağırandır. Məli, bütün buralar, yəni, Dabaran, Qurtub edir, Təbər edir, bütün tafsir alimlərdir. Və həmçinin Şövkən rəhiməullah və Əlüsü də deyir ki, və tağı yutlaq və lə kullu batili min məbud və qeyri. Hər bir batilə də tağut deyilir. İbadət olunan və başqaları. Sonra gəlir min kələm ül-ələmə vəl-muhaqqin qeyri min səbəqə zikrə və digər alimlərdən də həmçinin təhqiqatçı alimlərdən İmtəymi rəhiməullah deyir ki, İbn-i Hişəm sirada gətirir. Əl-cibt indəl ərab Mə ubidə min dunilləh. Cib nədir? Allahdan başqa ibadət olunandır. Ət-tağut kullu mə adallə anil haq. Yəni, hər bir haqdan azdıran tağutdur. Haqdan azdıran. İmtəyimin rəhməllə deyir, və huvə ismu cinsin yədxulü fi şeytan. Deyir, bu nədir? Növü bildirən bir addır. Bu da şeytan da daxildir, büt də daxildir, kahin də daxildir, dirhəm də dinar da daxildir. Və dirhəm də dinar da tağut ola bilir. Və məcmul fətava deyir ki, faslun fil vülayət vəl ədəvə. Və rəhəm belə gətirir. Bunun lügəvi tərəfdən bir həddi aşmaq və azğınlıq və zülm deməkdir. Fəl məbud min dun ilə idə ləm yəkun kərihən lidəlik dağud. Demə, Allahdan qeyri ibadət olunan bunu yəni inkar eləmirsə, yəni xoşlanmırsa, o, yəni xoşluyursa bunu, o tağud sayılır. Və buna görə Peyğəmbər s.ə.v. yəni bütləri tağut adlandırmışdır səhih hədisdə. Və həmçinin asilikdə itaat olunan وَالْمُطَعُ فِي اتِّبَعَ غَيْرِ الْهُدَى وَدِينِ الْحَقِّ Və həmçinin doğru olmayan, haqq olmayan bir şeydə tabi olunan سَوَانْ كَنَ مَقْبُولًا خَبَرُهُ الْمُخَالِ كِتَابِ اللَّهِ Fərq yoxdur, onun xəbəri qəbul olunsun. Yəni, Allahın kitabında müxalif olan xəbəri. Av muta'an əmruhu və yaxud da ona əmri itaat olunan olsun. Demək, İbn-i Qayyim tərifi isə keçdi. Kullu ismu li kulli mə'abədu min dunilləh fə kullu müşriki iləhu dağutuhu. Allahdan qeyri ibadət olunan və həncə hər bir müşrikin ilahı onun tağutudur. Yaxşı, deməli, belə. İbn-i Seymin rəhməllə həmçin deyir ki, Və əcmə məqilə fi tarifi, daha əhatəli tərifdir, İbn-i Qayyimin gətirdiyi tərifdir. Mə təcəvəzə bihil abdu həddə min mətbu'un əv məbudə əv muta. Deməli, hər bir yəni insanın bəndəni itaat olunan, ibadət olunan və tabi olunanda həddini aşması, yəni burada nəzər tutulan, yəni razı qalarsa. Huvə tağutun bi'tibəri əbidi, yəni tağut hansı tərəfdən sayılır? İbadət edən tərəfdən, tabi olan tərəfdən. Lənnə təcavüz bi həddə həytü nəzzələ fəvqə mənzi. Belə ki, deyir, o, yəni həddini aşmışdır, yəni onu həddindən artıq dərəcəyə qaldırmışdır. Yəni bu baxımdan tağut sayılır. Sonra Tağut kul məudə minə fəkul mən ubidə və radiyə və ibadə. Deməli, Allahdan qeyri ibadət olunan hər bir kəs və həmçin ibadətlə razı qalan da tağutdur. Sonra gətirir ki, şeytandır və həmçə qeyb elmi iddia edəndir. Sonra və hətta gəlir, İmham Dadı Vuhab Rahimullah, yəni tağuta aid edir. Əkil rəş var, rüşvət yiyəndə tağutudur. Vəl-əmilu bi qeyri elm, yəni elimsiz əməl edən də tağutudur. Elimsiz əməl edən. Deməli, yəni hər bir elmsiz əməl edən kafir. Yəni bunlar gətirir ki, yəni bu yəni cəm etmək baxımından yəni məqsəd odur ki, yəni tağut, yəni hər bir tağut nədir? Kafir deyildir. Hətta rüşvət yeyənə də, yəni elmsiz əməl edənə də yəni tağut deyilə bilir.
Yəni bir də başqa, yəni izahı var idi, hansı ki yəni itaat olunan və yaxud da yəni ittihad deyilir, yəni hansı ki onu seçirlər, seçilmə baxımından və yaxud da olunma baxımından. Bəzən görürsən onu ibadət edən tərəfindən tağut adlanır, amma digər tərəfdən isə yox. Yəni bu xırdalıqlar da var, inşallah bu qalsın. Allah'tan istifadələnək istəyir. Sələm Muhammed və alə əlihi və sahbihi və səlləm. İhlasla.com saytı tərəfindən təqdim olundu.